hərəkəti qaydalarını pozan nəqliyyat vasitələri qəza törədib, hadisə nəticəsində avtomobillərdən biri alışıb yanıb, xəsarət alanlar var. Şəhər vaxtı paytaxtın Nərdman ordanını Fətəli Xan Xoruz küçəsində iki avtomaşın toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza zamanı bir-birinə istiqamətdə hərəkət edən Etibad İsmayılova məxsus Chevrolet marka avtomaşınla Rəşad Qurbanovun idarə etdiyi Oka markanın nəqliyyat vasitəsi toqquşub. Qəzadan sonra Okanın sürücüsü və onun yanında olan bir nəfər sərnişin Murad Həsənov xəsarət aldığından onlar bir sarı şəhərkinin xəstəxanasına çatdırılıblar. Qəza zamanı zərbənin təsirindən Oka marka avtomaşın yanmağa da başlayıb. Alovun qarşısını almaq üçün isə hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri cəlb edilib. Yanğının maşını tam əhatə etməsinə isə imkan verilməyib. Həmçinin qəza zamanı yola yanacaq dağıldığından yanğın söndürənlər baş verə biləcək yanğının qarşısını almaq üçün asfalt örtüyünə yumalı oldular. Qəza ilə bağlı Nərdmanov rayon polis idarəsində araşdırma başlanılıb. İlkin izahlardan sonra bəlli olub ki, qəza Oka marka avtomaşının sürücüsünün qoşu xəttinin tələbini pozaraq qəfil digər nəqliyyat vasitəsinin yoluna çıxma səbəbindən baş verib. Həmçinin araşdırma zamanı hadisəni törədən sürücü Rəşad Qurbanovun avtomaşını idarə etmək üçün sürücülük vəsiqəsinin olmadığı da məlum olub. Qəzanın dəqiq səbəbləri isə araşdırmalardan sonra məlum olacaq.